Salam dəyərli dostlar, dəyərli izləyicilər. Bu günləri Binə qəsəbəsində sizlərə məxməri tərəfdə çox gözəl paket damı olan həyəti tamet 2 sotun içində yerdən 8 daş kürsülü 3 otaqlı koridor sistemli həyət evi ilə tanış eləyəcəm. Evimizin qiyməti çox münasib qiymətədir. Bunu əvvəlcədən qoy soruşun birbaşa sahibindən dəyərli dostlarım. Evimizin qiyməti neçəyə idi? Dəyərli izləyicilərimiz, 52 min manata 3 otaq koridor sistemli suyu, qazı, işığı, bütün kommunalləri olan bir həyət evidir. Evimizin böyrünə, sağına, soluna, arxasına rahat bir formada gəzmək olur. Onu ilkin olaraq mən sizlərə göstərim dəyərli dostlar, dəyərli izləyicilər. Evimizin arxa hissəsinə də rahat keçmək olur. Sağ və sol hissəsinə də rahat fırlanmaq olur. Dəyərli izləyicilərimiz, evimiz 52 min manatdır. Aysun xanımın əlaqə nömrələri 055 570 96 40. Mənim əlaqə nömrəm 051 558 08 28. Ekranımızı bəyənin, kanalımızı abunə olaraq zil düyməsinə toxunaraq bildirişləri də açmağı unutmayın dəyərli dostlar, dəyərli izləyicilərimiz. Evimizin hal-hazırda daxil olacağım evin içinə də. Evimiz çox gözəl tikilişi var. Keçməmişdən əvvəl ilk podvalını istəyirəm dəyərli izləyicilərim sizlərə göstərəm. Buyurun. Evimizin podval giriş hissəsidir. Gördüyünüz kimi qupqurudur və çox gözəldir. Qapısı qəşəngdir. Evimizin çornu katı var dam hissəsində. Deməli, indi isə daxil oluram evimizin iç hissəsinə. Ev koridor sistemlidir. Gördüyünüz kimi evin koridoruna daxil oluruq. İşığımız var, qazımız, suyumuz, işıq, hamısı tam hazırdır. Keçək evin zalına ilk əvvəl. Evimizin qonaq otağıdır. Geniş, səliqəli, tam təmirli. Wi-Fi-nə qədər dəyərli izləyicilər var. Sizlərə göstərmək istəyirəm. Pəncərədən birbaşa öz həyətinə baxır. Gördüyünüz kimi dostlar. Və keçəyin evimizin digər otaqlarına. Mətbəxə keçək, şübhəsiz ki, buyurun. Evimizin mətbəxi də dostlar, kufuna mebeli gördüyünüz kimi yığılıbdır. Buradan da öz həyətinə baxan pəncərəsi mövcuddur. Ətraf yaşayışdır, qolum qonşusu var. Mətbəx mebeli də hazırdır. İndi isə keçəcəm evimizin yataq otaqlarını sizlərə göstərəm. Gördüyünüz kimi geniş, iri yataq otaqları da dəyərli izləyicilərimiz. Hər bir şəraiti var. Pəncərə birbaşa öz yenə həyətinə baxır. Gördüyünüz kimi. Və digər otaqlarımıza da keçəcəm, sizlərə göstərdim dəyərli izləyicilər. Buyurun. Burada bizim digər otağımızdır. Gördüyünüz kimi çox geniş və səliqəlidir. Və burada evimizin sanitar qovşağıdır ki, bütün aksesuarlar hamısı hazır. Suyu gəlir, duşu var, unitazı var. Hər bir şey tam hazır vəziyyətdə. Real alıcısını gözləyir. Qiymət 52 min Azərbaycan manatına real alıcılara qiymətdə endirim olacaq dəyərli dostlar, dəyərli izləyicilər. Buyurun, zəng edin. Yenidən təkrar edirəm. Aysun xanımın əlaqə nömrələri 055 570 96 40. Mənim əlaqə nömrələrim 051 558 08 28. İzlədiyiniz üçün, kanalımızı bəyəndiyiniz üçün, abunə olduğunuz üçün təşəkkür edirəm. Sağ olun ki varsınız. Təşəkkürlər.